Salam, bugünkü mövzumuz uşaqlıq boyunun eroziyasıdır. Eroziya nə deməkdir? Uşaqlıq boyunun eroziyası, uşaqlıq boyunun selili qışasının toxuma defekti deməkdir. Yaranma səbəblərinə nələr aiddir? Bura erkən cinsi həyata başlamaq, cinsi partnerların tez-tez dəyişdirilməsi, cinsi yolla keçən infeksiyalara yoluxmaq, mexaniki səbəblər və immunoloji və hormonal fonda baş verən dəyişikliklər aiddir. Uşaqlıq boyunun eroziyasının simptomları nələrdir? Bir çox hallarda uşaqlıq boyunun eroziyasını özünü heç bir simptomla biruzə vermədən keçir və profilaktik ginekoloji müayinə zamanı aşkarlanır. Bəzən isə şikayətlərə aybaşı qanamasından asılı olmayan qanlı ifrazatın gəlməsi, cinsi əlaqə zamanı olan ağrılar, qanlı ifrazatın gəlməsi və qarnın aşağı nahiyəsində olan ağrılar aiddir. Uşaqlıq boyunu eroziyasının diaqnozunu qoymaq üçün güzgülərlə baxışdan əlavə genişləndirilmiş kolposkopiya istifadə olunur, pap test götürülür və əlavə histoloji və sitoloji müayinələr aparılır.